Rusiya qoşunlarının Donbasda hücumunun birinci mərhələsi artıq başlayıb. İkinci mərhələ üçün əlavə qüvvələrin gəlməsi gözlənilir. Ukrayna kütləvi informasiya vasitələri xəbər verir ki, bu barədə Ukrayna prezidentinin ofisinin rəhbərinin müşaviri Aleksey Aristoviç bildirib. O, Rusiyanın şimaldan və cənubdan eyni vaxtda hücum əməliyyatı keçirməyə çalışacağını vurğulayıb. Bundan əvvəl Aleksey Aristoviç qeyd edib ki, yaxın 2 həftə ərzində Donbasda ağır döyüşlər aparılacaq və bu müharibənin növbəti mərhələsinin taleyini müəyyən edəcək.